Salam, idman xəbəri ilə tanış olun. Futbol Federasiyasının mundialın Almanya'da keçirilməsi üçün səsləri rüşvətlə əldə etdiyi iddia edilir. Wolfgang Niersbach Almanya'nın 2006-cı ildə dünya çempionatına ev sahibliyi qazanması üçün rüşvət qismində FIFA'ya 6,7 milyon avro vəsait köçürüb. Almanya Futbol Asosiasiyasının prezidenti həmin qalmaqallı ödənişə görə siyasi məsuliyyəti öz üzərinə götürdüyünü bəyan edib. Bununla belə, Niersbach hər zaman təmiz, dürüst və özünə əmin şəkildə fəaliyyət göstərdiyini vurğulayıb. O, rəhbərlik etdiyi qurumun ötən ay vergidən yayınma ittihamlarını qəti şəkildə rədd edib. Həmçinin Wolfgang Niersbach'ın və ondan əvvəlki prezidentin evlərində axtarışlar aparılıb.